İndi də çıxdı Florida ştatına qasırğanın yaxınlaşması və insanların avokasiya eləməsindən danışır. Əziz gözəl dostlarımız, təbii fəlakətlərin də təzədən özünü qaldırıb göstərməyindən xəbər verən bir prosesin şahidi oluruq. Mən sizə hər zaman 13 ildir bunu deyirəm. Bir tərəfdən təbii fəlakətlər, bir tərəfdən dünya savaşlar, bir tərəfdən xəstəliklər. Necə olur? Üçü bir arada bu son illərdə bunu baş verir. Bu gündəmə baxan politoloqların bu şeylərə qulaq asmaqdan bəzməmisizmi? Və ya bəzi xalalar, balalar, nənələr məni başa düşməz. Mən sizin üçün o qədər də bunu izah etmək də istəməzdim. Əziz, savadlı, ağıllı kəslər, dünya uçuruma doğru masonlar aparır deyəndə siz mənə inanmırdınız. Mən hər kəs o gün ona görə sizə bar-bar bağırıram ki, mən bir şeyləri görüb hiss edə bilirəm. Amma insanlar var ki, hiss edən insanları şeytan adlandırır. Əgər insanı hisslərlə Allah Taala doğubsa, dünyaya gətiribsə, psixoloji analizlərin bizdə güclüdürsə, biz bir çox insanlardan gündəmi daha çox gözəl izləyərək, psixologiya, politologiyadan baş açaraq analiz eləyə biliriksə, doğru analizlər doğru çıxırsa, burada sizə pislik nə var ki? Mən niyə görə, biz nə edəcəkdik? Gəl, hamımız biz nə edəcəyini düşünək. Biz mal deyilik, bizim şuurumuz, ağlımız var. Bizi idarə edənlər də insanlar. Nə olsun onların pulları çoxdur. Onlar dünyada çox böyük kontoraların idarə edən yerlərin başında durur. Amma insan gücü, insanların hamısı bir yerdə, bir nöqtəyə vursa, insanların bizim əlimizlə bizi öldürürlər. Bütün ölkələrin orduları bizim kimi insanlardan ibarətdir. Və bizim o ordularımıza qərarları verən, əsasən də verdirən prezidentlər deyil, mən elə düşünürəm. Bunlar dünya idarə edən qurumlardır. Onlar maraqları gətirib qoyurlar, ölkələr arasında toqquşdururlar. Və bugün də Florida ştatında sual yaranır. Florida ştatına yaxınlaşır, deyir o şey, nə idi adı, uraqan. Təhliyə eləyir 5 milyona yaxın adam. Onda sual yaranır, hardan yaxınlaşır, hardan gəlir? Coğrafiya üzərində tarixçə olaraq ölkələrin şeyi var da xəritədə. Onda sual yaranır. Xəritə üzrə bu dəqiqə uraqan hardadır? Hardan gəlir? Haralara necə dağıdıbdır? Deyir, çox güclü 100 ilin son olmadığı qədər güclü bir uraqan gəlir, Florida ştatına yaxınlaşır və avokasiyalı insanların köçürtməyə başlayıb deyir. İndi insan biraz şuur olan kəsdə başa düşməlidir ki, bir tərəfdən savaş, tutaq ki, savaş insan eləyir. Qərarlar insanlar verir, ölkələr verir, verdirir ya da ki. Onda necə olur ki, uraqan da onda Allah, yəni buna nə qədər cahil olub siz inana bilərsiniz ki, insanlar güya haqq yolunu itiribdir, haqq yolundan çıxıbdır deyə Allah bizə bəlalar verir. Yəni, bunu bununla qəbul eləməliyikmi? Buna biz inanmalıyıqmı? Və buna görə də biz inanaraq Allahın, yəni insanlar hal-hazırda yola getmir, savaşlar yaradır deyə Allah bizə cəza verir deyə biz buna inanmalıyıqmı? Belə baxanda din, bizim dinimizdə içki içmək haramdır, amma bunu xristiyanlar içir. Onda belə çıxır ki, xristiyanların içki içdiyi deyə Allahı yoxdur, onlara ona görə mi o cəza verir? Sabah bizim bölgədə olanda da din üzərindən danışdığı bəzi şeylərlə, o müsülmanla, xristiyanların dinində olan bəzi şeylər də düz gəlmir. Yəni, uzada danışmaq istəmirəm. Bir şeyləri bizim dini üzərimizə də, yəni bizim dinimizdə yazdığı bəzi şeylərdən Amerikanlıya nə var ki? Yəni sözümüncə nə odur ki, Amerikanlının içki içməyə icazəsi var. Onlar kəbinsiz, nə bilim, həyatı yaşayır. Bu, onların dinində belə şeylər yoxdur, onlar eləyir.
Ve bize olan kanunlar onlara keçerli değil onların dininde. Amerikanlı həmişə o cür eyni cür yaşayıbdır, eyni cür stildə, eyni qanunlarla. Dəyişən biz müsəlmanıq. Xristianlaşmağa xristianların hərəkətləri daha çox meyil göstərən, açıq-saçıq qiyinən, içki içən, min dənə oyundan çıxan əsas bizik. Yəni olan bizə olmalıdır. Amerikaya niyə olur? Amerika xalqı da dindardırlar mı? Amerikalılar mı? Yoxsa öz dinindən mi çıxır? Gəlin bu qədər cahil şeylərə biz fikir verməyək. Bizi masonlar idarə edir. Bir daha hal-hazırda Florida ştatında baş verən, bax ciddi ilə deyirəm sizə, Florida ştatında baş verəcək olan qasırğa o bir görüntüdür masonların yaradacaq olan. Amerika xalqı savaş son illəri neçə illər görmədiyi bir xalqdır. Amerika xalqı gələcəkdə savaşa gətirməsi üçün, dünya savaşda onların orduda çox adamların savaşa gətirməsi üçün, baş verəcək ölümlərə insanları onların vərdiş halına psixoloji olaraq gətirməsi üçün, insan ölümləri bəzi baş verən hadisələrə örgəşdirir. Bir insan tragediyaya, hadisəyə, baş verən ölümlərə, da məsəl üçün biz Covid'dən sonra bizə bu savaş adi gəldi. İndi dünyada baş verən savaşlar bizə adi gəldi. Çünki insan fərq yoxdur. Bir hadisə, bir qorxu yaşayanda, ilk onu yaşayanda qorxu yaşayır, bir dəhər olur. Sonra jı adiləşir, beyin jı proqramlaşır. Sənin bədənin bir yeri kəsib qoparsa da belə, beyin formalaşırsa, proqramlaşırsa, bədənin qopartması, getməsi adi bir hal olur. Amerika xalqı da, bax mənim dedikləri yadında saxla, bu cür bir tornadolara, masonların Amerikanı özü hərbi gəmilərlə yaradaraq uzaq başı bir il, il yarım içində Amerika xalqı içində büyük savaşlar gözlədiyini, Amerika artıq xalq olaraq büyük bir üsyanlar yaşayacağından xəbər verir. O demək deyil ki, bu tək Amerika yaşayacaq. Amerikadan əvvəl başqa bölgələr yaşayacaq, Amerika ora birləşəcək, qatılacaq bu oyunlara, artıq Amerikanın özü də bu oyunların tərkib hissəsində olacaq. Amerikaya qədər başqa bölgələr daha çox qızışacaq. 2025-ci il yenə də özünü göstərir ki, sizin analiz eləyə bilmədiyi bir nöqtələr dərinliklərinizdir bu. Görə bilmədiyiniz, siz eləyə bilmədiyiniz bir nöqtələr bunlardır ki, Amerikada hal-hazırda yaradan insanları psixoloji olaraq ölümlərə, faciə şeylərə, gərginliklərə örgəşdirən proqramdır. İlk olaraq bu tornado olacaq, sonra yenə bir tornado, sonra bir zəlzələ fason, sonra nə bilim dənizin qalxması, sonra əskərliklərin onların gedib başqa bölgələrdə ölümlərin gətirməsi belə-belə Amerikada xalq ayağa qalxaraq vlastı çöktürməmək üçün insanları proqramlaşdıran bir oyun parçasıdır bu. Yəni, Amerikada əgər bu tornada bugün baş verirsə, inanın ki, bu yaxın zamanlarda ya Hindistan, ya Pakistan həmişə bunu deyirdim. Büyük bir hadisələrin şahidi olacaq. Büyük bir dünyada gedən bugünkü gün İsrail, İran üzərində proseslər hal-hazırda biz düşünərkən, Rusiya, Ukrayna prosesləri düşünərkən, bir də deyəcək, göydən nəsə düşür eləyir, göyə kimsə nəsə bıraxdı, filan. Elə bir metroidlər, o, bu, nə bilim, belə bir gərgin insanların kafasını əlindən alması üçün əlindən gələn nəyi varsa bu masonlar eləyir. İnsan proqramlaşdırır ölümlərə, büyük faciələrə. 2025-ci ilin biz bunu görəcəyik. Bu dekabr ayında biz bölgədə baş verəcək İsrail, İran və bir çox hadisələrin şahidi olacaq. Dekabr ayına qədər baş verən gərginliklər və dekabr ayında baş verəcək çoxlu gərginliklər dünyadan gedir söhbət. Artıq insanlar dönüş olmadığını görməyə başlayacaq və artıq mənim dediklərimə gülüşlə yox, inancla qarşılamağa başlayacaq. Təbii ki, insanlar var, biz sizin dediyinizi başa düşürük, görürük filan.
Bilin ki, analiz edən politologlar həmişə iki başlı danışırlar. Yaxşı olacaq deyən də var, pis olacaq da. Mən 11-13 ildə həmişə bunların belə olacağını deyən bir şəxsəm. Yəni demək istəyirəm ki, əziz gözəl dostlarımız, sivillər durub, büyük ölkələrdə, NATO beynəlxalq qurumlarının qabağında durub söz deməmiş, savaşlara indidən durğuzmasa, onlar bizi durğuzacaq. Mən bunu hiss edirəm. Allah sizi kömək olsun. Niyyət.